Ümummilli lider Heydər Əliyevin anadan olmasının 92-ci il dönümü münasibətilə Şabran rayon Gənclər və İdman İdarəsinin təhsil şöbəsinin birgə təşkilatçılığı ilə Şimal Zonası rayonları arasında stolüstü tenis üzrə açıq birinciliyi keçirilib. Yarışda 2000-ci il təvəllüdlü eləcə də aşağı yaşlı oğlanlar və qızlar həm şəxsi, həm də komanda hesabından mübarizə aparıb. 70-ə yaxın idmançının qatıldığı turnirdə Quba və Şabranla yanaşı Bakı komandaları da iştirak edib. Əsas məqsəd odur ki, bizim rayonumuzda yeniyetmə və gənclər arasında stolüstü tenis idman oyunu inkişaf etdirmək. Gənclər arasında hərbi vətənpərvərlik ruhunun aşılanması və məqsəd qarşıda gələn yarışlara ciddi hazırlaşmaqdır. Mən 2 ildir ki, yığma komandada oynayıram və mən bu gün də birinciyə tutduğum üçün çox sevinirəm. Hamısına təşəkkürümü bildirirəm. Yarışın təşkilində məqsəd stolüstü tenisin şimal regionunda inkişafını, yeniyetmə və gənclər arasında təbliğini təmin etmək, ən güclü idmançıları müəyyənləşdirib onları qarşıda gələn turnirlərə hazırlamaq, eləcə də idmançılar arasında dostluq və tanışlıq əlaqələrini möhkəmləndirməsinə nail olmaqdır. Birinciliyin qalibləri Şabran rayon Gənclər və İdman İdarəsinin təhsil şöbəsinin diplom, medal, kubok və hədiyyələri ilə təltif olunublar.